Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Lənkəranda yük minik avtomobilləri toqquşub. Lentasın verdiyi məlumata görə hadisə Köhnə Ələt-Astara magistralının 207-ci kilometrliyində Kərmətük qəsəbəsi ərazisində qeydə alınıb. Hərəkətdə olan Ford markalı yük avtomobili VAZ 2104 markalı maşınla toqquşub. Qəza nəticəsində VAZ 2104 markalı maşının sürücüsü Lənkəran rayonunun Kərmətük qəsəbə sakini 1976-cı il təvəllüdlü Natiq Mirzababa oğlu Abbasov müxtəlif dərəcəli bədən xəsarətləri alıb. O Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. Həkimlər yaralının vəziyyətini orta ağır qiymətləndirir. Faktla bağlı araşdırma aparılır.